Paytaxtın Nəsrəddin Tusi küçəsində yerləşən bu ərzaq dükanında yanğın baş verib. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunubdur. Alovun digər evlərə keçməsinin qarşısı alınıb. Orduydum, bu parkmaq yer qıt çağırdı ki, bəsli xala bəri çıxdı. Çıxdığımla, elə ki, addım attığımla, yalo geri yanımdan bürüdü, part elədi, daha bilənmədim nədən oldu. Mən özüm Allahdan nə təhər eləyim ki, kim yandırdı, nə oldu, nə oldu. Heç nəyi mən görə bilmədim. Orada olsam, bəlkə də görərdim, bu qız çağırdı, parxmaxir qız çağırdı. Çağırmasa, bəlkə də özümə də xəsarət olurdu. Bir gün orada olmuşam, amma xörəyim var idi balonun üstündə. Qaz balonun üstündə? Hə, xörəyim var idi. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə 15-37 radələrində daxil olan məlumatı əsasən Xətai rayonu Nəsrəddin Tusi küçəsində yanğınla bağlı məlumat daxil olmuşdur. Yanğın yerinə dərhal Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunmuşdur. Deməli, yanğın nəticəsində gördüyünüz kimi arxamızda yerləşən 12 kvadrat metr sahəsi olan və ətrafında 60 kvadrat metr sahəsində olan bağ sahəsində yanğın baş vermişdir. Yanğın dərhal tərəfimizdən söndürülərək digər yaşayış evlərinə keçməsinin qarşısı alınmışdır.